Salam BBC Azərbaycanca izləyiciləri, növbəti proqramda xoş gördük. Bu dəfə 28 may Respublika günü və ya 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin yarandığı gün barədə müzakirə aparacaq və qonağımız tarixçi Altay Göyüşovdur. Siz də ona suallarınızı göndərin və müzakirəyə qoşulun. Canlı yayımı sizə mən təqdim edirəm, xanım Cavadova. Altay mənim, xoş gəlmişsiniz və elə suallarla başlayaq. Hüseyin Məmmədov sual verib ki, salam, sualım budur. Olmaz mı ki, AXC İrəvanı müsəlmanlara paytaxt olaraq verməsin? Bir sözlə, AXC Ermənistan adlı dövlətin yaranmağına nə kimi köməklik göstərdi? Bir də bununla bağlı başqa bir sual var, onu da səsləndirim. Mətin Paşa verib ki, AXC hökumətinin İrəvanı Ermənistana güzəştə getməsini ən böyük səhv adlandırmaq olarmı? Deməli, əvvəla təşəkkür edirəm dəvət elədiyinizə görə, ümumiyyətlə bu şanlı günə veriliş ayırdığınıza görə. Suala gəlincə, bilirsiniz, məsələn, bugünkü çərçivəcən, bugünkü hadisələr çərçivəsindən o dövrdə baş verənləri qiymətləndirmək olduqca çətindir. Gəlin təsəvvür eləyək ki, o dövrdə nə baş verirdi. Gözünüzün qabağına gətirin ki, bir qrup insan var ki, vaxtı ilə Rusiya Müəssislər Məclisinə bunlar seçilib. Sonra Rusiya Müəssislər Məclisi Bolşevik hökuməti tərəfindən dağıdılıb. Bu adamlar ermənilər və gürcülərlə bir yerdə Zaqafqaziya dövlətini, Zaqafqaziya seyminin içərisində yığışıblar və fəaliyyətlərini Tiflisə davam elətdirirlər. O dövrdə Bakıda mart hadisələri olub və Bakı tamamilə nəzarətdən çıxıb şu bolşeviklərin, başda Şamiyan olmaqla bolşeviklərin nəzarəti altına və bu bir qrup insan fəaliyyətini Tiflisdə davam elətdirir. Sonra bilirsiniz, aprel ayında bunlar deməli bu üç qrup Məclislər Məclisini həm Azərbaycandan, həm Ermənistan, həm də Gürcüstandan seçilən millət vəkilləri Rusiyanın, onlar deməli Qafqazın, Cənubi Qafqazın, Transqafqazın istiqlaliyyətini elan edirlər. Amma bilirsiniz ki, bu istiqlaliyyət çox davam elə bir və nəticədə deməli bu üçü hər biri özünün ayrıca istiqlaliyyətini elan edirlər. İndi təsəvvür eləyin ki, təxminən bir neçə insan, bir neçə indi olsun 30-40-50 insan oturub Tiflisdə və bunlar Azərbaycan istiqlaliyyətini elan edirlər. Və bu adamların əlinin altında nə ordu var? Bu adamlar ölkələrinə nəzarət eləmirlər, ölkə tamamilə nəzarətdən çıxıb. Bu adamlar paytaxtda belə nəzarət eləmirlər və bu adamların tutaq ki, ölkəyə gedib ölkəni azad eləmək, onun istiqlaliyyətini elan eləmək imkanları yoxdur. Bu adamların təkcə Azərbaycanın istiqlaliyyətini elan eləməsi özü çox böyük inqilabi hadisədir. Çünki hadisələrin buna gətirib çıxaracağı, bu prosesin baş verəcəyi, bu belə deyək də, əvvəldən təsdiq olunmuş bir reallıq deyil. Bu prosesin içərisində yaranmış bir reallıq idi. Çünki əvvəl ümumiyyətlə muxtariyyət haqqında danışılırdı. Sonra yalnız bolşeviklərin meydana gəlməsindən sonra istiqlaliyyət ideyası meydana gəlib. Ümumiyyətlə Azərbaycan adında qurumun yaradılmasının özü, belə deyək, əgər perspektivə baxsaq 19-cu əsrin tutaq ki, 50-ci illərinə bu belə perspektiv görsənmir. Çünki burada indi bizim tarix kitablarının nə yazmasından asılı olmayaraq Azərbaycan adında siyasi bir məfhum ancaq olub Atropatena dövründə. Ondan sonra buradakı dövlətlərin müxtəlif adları olub, müxtəlif formalar olub. Sözsüz ki, coğrafi şərait kimi bəzən bu Azərbaycan adı Arazın quzeyinə, şimalına aid olub, əksər vaxtlarda aid olunmuyor və belə bir şəraitdə bu adamlar Azərbaycan adında dövlət yaradılar. Müqayisə üçün bir şey edeyim. Təsəvvür edin ki, Sovetlər gələnə kimi ta 20-ci illərin 24-25, yəni o proses 24-cü illə kimi təsəvvür edin ki, Özbekistan adında dövlət yox idi, Tacikistan adında dövlət yox idi, Qırğızistan adında dövlət yox idi, Qazaxistan adında dövlət yox idi. Onları Sovet hökuməti yaratdı. Yalnız 20-ci illərdə, yəni artıq gəlib tutandan sonra, özü istədiyi kimi yaratdı. Kimin ərazisini kimi istəyir, verdi, hətta adlarını da seçməyə başladı. Tarixə fikir versəniz, məsələn, indiki Qazaxistan təzə yarananda adını Sovet hökuməti qoymuşdu Qırğızistan Respublikası. İndiki Qırğızistanın adını qoymuşdu Qara Qırğızistan Respublikası. Hətta ən vacib məsələ,
ondan ibarətdir ki, bunlar özləri bir çoxu yarananda muxtariyyət kimi yaranmışdılar. Yəni ki, Rusiya Federasiyasının tərkibində muxtariyyət kimi yaranmışdılar. Belə bir şərait təsəvvür edin ki, bu adamlar Azərbaycan yaradıb, heç nəyə nəzarət eləmir. Və aydın məsələdir ki, o zamanda da Birinci Dünya müharibəsi gedir. Bütün dünyanın, Great War ilə böyük müharibə, bütün dünyanın qoşulduğu böyük bir müharibə gedir. Və bu şəraitdə bunlar, belə deyək, real politik həyata keçirməlidirlər. Nədir real politik? Bunlar birinci növbədə bu istiqlal elan elətdikləri, kağızda elan elədikləri istiqlaliyyəti reallığa çevirməlidirlər. Yəni bu kağızda da qala bilər, reallığa çevrilməyə də bilər. Çünki bunun üçün fəaliyyət lazımdır. Bilirsiniz, o dövrdə Trabzon, Batum və s. konferansların nəticəsində bu adamlar nəhayət ki, Azərbaycan ərazisini, Azərbaycan ərazisini böyük əksəriyyətdə belə deyək, azad eləyə bilirlər və iki xəritə var o dövrdə. Bir xəritə ki, bunlar deməli özlərinin birbaşa ərazilərini tanıyırdılar. İkinci xəritə də ondan ibarətdir ki, bunlar iddia elədiyi ərazilər var, daha böyük əraziləri əhatə eləyir. Və aydın məsələdir ki, o dövrdə sərhədlər indi qurulur. O sərhədlər hələ formalaşmaqdır. Ona görə bu nöqtəyi nəzərdən mən hesab edirəm ki, yəni bu adamların böyük nailiyyəti var. Azərbaycan adında dövləti yaradıblar. Və biraz tarixin gələcəyinə də baxsaq, tutaq ki, 22-ci illə. Bu adamların burada yaratdığı dövlət faktiki olaraq sonra SSR adında dövlətin yaranmasına gətirib çıxarır. Çünki yenə də tarixə baxanda görürük ki, əgər Cənubi Qafqazda bu respublikalar yaranmasaydı, sonra SSR adında dövlət olmayacaqdı. Bunlar hamısı Rusiyanın tərkibində muxtariyyət olacaqdı. Və sonra bunların yenidən istiqlaliyyət qazanıb qazanmayacağı artıq Rusiyanın özünün taleyindən asılı olan bir məsələyə çevriləcəkdir. Tutaq ki, mən Polşanı, Finlandiyanı və s.-ni çıxıram ki, onlar artıq çıxmışdılar və Sovet hökumətini onları təzdən özünə qatmaq fəaliyyəti nəticə verməmişdi. Bu nöqtəyi nəzərdən mən hesab edirəm ki, o dövrdə bu atılan bu addımı bu addım sadəcə olaraq reallıqdır. Yəni bu addıma görə bu adamlara satqın adlandırmaq, bu addıma görə bu adamları günahlandırmaq qətiyyən mümkün deyil. Çünki biz oturub bugünkü perspektivdən qiymətləndiririk, rahat-rahat oturub baxırıq ki, o dövrdə nə olub. Amma bu adamlar heç nədən nə isə yaradıblar və siz istəyirsiniz ki, birdən-birə bu adamlar bu heç nədən Cənubi Azərbaycanı da qataydılar içlərinə və birdən-birə böyük Azərbaycan yaradaydılar. Bu utopiyadır, belə şey ola bilməzdir. Bunlar o Azərbaycanı yaratmaqla artıq prosesi yaradıblar, yəni ki, dövlətin əsası qoyublar. Onlar o nəsil. O boy öz boynuna düşən işi böyük müvəffəqiyyətlə həyata keçirməyə bacarıb. Boyun altında oturduğunuz bayrağı da onlarındır. Tutaq ki, Azərbaycan adı da müasir dövlətə gətirilməsi birbaşa onların nailiyyətidir. Düzdür, söhbət təkcə cümhuriyyətçilərdən gedmir, 19-cu əsrin ikinci yarısından baş verən prosesdən gətir. Bu adamlara indi durub, tutaq ki, olmayan səhvləri, tutaq ki, o şeyləri ki, bunlara qətiyyən o şeydə günahlandırmaq mümkün deyil, onun boynuna qoyma olmaz. Yenə deyirəm, burada tövbə təkcə bizdən gedmir, dünya müharibəsi gedir və bilirsiniz ki, biz tamamilə Osmanlıdan asılı vəziyyətdəyik. O dərəcədə asılıyıq ki, Bakının azad edilməsi belə Osmanlı ordusunun həyata keçirdiyi bir şeydir və birdən-birə siz bunlardan tutaq ki, böyük şeylər tələb eləyirsiniz ki, böyük Turan dövləti qursunlar. Bu mümkün olan şeydir. Yəni, bunlar boyunlarına düşən öhdəsindən, işin öhdəsindən tamamilə 100% böyük şəkildə gəliblər. Və bunlarda bu mənada səhv axtırmaq biraz mən hesab edirəm ki, biraz ədalətsizliyidir. Buyurun. Prosa, biz sizə nə qədər suallar gəlir, hamısını da səsləndirmək istəyirəm. Məli, Urfan İsmailov deyir ki, Altay bəy, Cümhuriyyət dövründə bilirik ki, seçkilər keçirilə bilməyib. Bəs ilk parlamentin üzvləri necə seçilmişdi? Sizdən çox xahiş edirəm, suallara qısa-qısa cavab verin, çünki çoxlu suallar var. Deməli, parlamentin keçirilib Cümhuriyyət dövründə, deyəcəm necə keçirilib. Amma o tamamilə doğrudur ki, parlamentin əksər üzvləri Rusiya Müəssislər Məclisinə 1917-ci ilin noyabrında keçirilən seçkilər arasında əsasında formalaşmış seçilən insanlardır. Yəni, bilirsiniz ki, Rusiyanın taliyi çarizm devrilərindən sonra tapşırılmalı Üçüncü Saray Məclislər Məclisi adlanan bir quruma. Və orada ilk dəfə Rusiya tarixində açıq seçkilər keçirilirdi, gizli seçkilər keçirilirdi və tam ədalətli seçkilər, belə deyək, tam ədalətli də olmasa, belə deyək, demokratik seçkilər keçirilirdi və Azərbaycan da aydın məsələ ki, bu seçkilərdə iştirak eləmişdi Azərbaycan siyasi təşkilatları. Azərbaycan siyasi təşkilatlarının böyük əksəriyyəti birləşmişdilər, müsavatla bir tərəflərin bir
siyahısında və bu siyahı ən çox səs almışdı, 600 mindən çox səsdir, təxminən 10 yer eləyirdi. İkinci gələn siyasi qüvvə müsəlman sosialistlər idi, yəni müsavat və liberal müttəfiq, belə deyə, müstəqillərə qoşulmayan hissə idi. Onlar gəlirdi və üçüncü gələn qüvvə 60 min səslə islamçılar idi, təxminən 2,7% səslə. Yəni ki, bəli, Azərbaycan parlamentinin əsası, Zaqafqaziya Seyminin də əsası məhz bu adamlardan formalaşmış. Amma sonraki Bakı azad olunandan sonra parlamentdəki bunların sayı o qədər çox deyildi axı, yəni belə baxanda təxminən 40-50 nəfər adamdır. Parlamentin sayını genişləndiriblər, 100-dən çox adamdır və o sayı genişləndirmək üçün burada qismən kooptasiya olunub, yəni partiyanın tutaq ki, yığdığı səsə, bax o əvvəlki seçkilərdə uyğun səsə, yığdığı səsə uyğun olaraq adamlar əlavə eləyə bilər partiya siyasi kimi, yəni. Amma eyni zamanda yerli seçkilər də keçirilib. Bakıda keçirilib, Şuşada keçirilib, digər yerlərdə seçkilər keçirilib. Yəni ki, Bakı azad olundan sonra. Yəni demək olmaz ki, seçkilər keçirilmir. Tamamilə razıyam ki, Gürcüstandan fərqli olaraq bizdə böyük seçkilər keçirilmədi. Gürcüstan keçirildi, bu başqa söhbətdir. Bu çatışmayan cəhətdir, amma demək olmaz ki, tamamilə seçkilər keçirilmir. Aydındır. Başqa sualı oxuyacağım, amma sualdan öncə xatırladım ki, biz Azərbaycan Xalq Cümhuriyyətinin yaranması günündən danışırıq və siz də bu barədə suallarınızı göndərin. Ülkər Əbbasova sual verir ki, sizcə bugün niyə təmtəraqlı bayram kimi ölkə səviyyəsində qeyd olunmur? Mən hesab edirəm ki, burada sırf irs məsələsi var. Yəni, hər halda bu hökumətin elədiyi bir iş oldu. Yəni ki, 28 mayı, tutaq ki, 18 oktyabrdan önə çəkmək bu çox vacib idi. Çünki əslində biz Respublika danışanda Respublikanın bərpasından, Cumhuriyyətin bərpasından danışırıq. O ki, qaldı niyə elə qeyd olunmur, bilirim. Yəni ki, bunun iki vacib səbəbi var. Birinci səbəb ondan ibarətdir ki, Azərbaycan biz xalq cümhuriyyəti deyirik, rus dilində demokratik respublika deyirik. Biz bilirik ki, Azərbaycan demokratik respublika idi, yəni parlament respublikası idi. Bugünkü vəziyyəti bilirsiniz, yəni ki, bugünkü ölkəni qəti şəkildə demokratiya adlandırmaq olmaz. Bu, hesab edən biraz o dövrə qısqancılıq yaradır. Bir də ikinci vacib məsələ, bu da aydındır, hamıya məlumdur. Azərbaycanda bir çox o cümhuriyyətin əsasını qoyan adamlar, Azərbaycan, müasir Azərbaycan dövlətinin əsasını qoyan adamlar, yenə deyirəm, 19-cu əsrdən başlayan maarifçilik hərəkatı, amma cümhuriyyətin liderləri var, Rəsulzadə var, Topçubaşı var, Xoyski var, Sübbəyev var, digərləri var. Yəni bu adamlar bir başdan müasir biz yaşadığımız dövlətin əsasını qoyan adamlar. Amma müasir dövrdə, indiki dövrdə bilirsiniz ki, siyasət biraz fərqli qurulub. Yəni bu ölkədə hər şeyin adını Heydər Əliyevlə bağlamaq istəyirlər. Yəni, siyasət bunun üzərində qurulub. Mən hesab edirəm ki, bu da həmin dövrə yaranan qısqancılığın ikinci səbəbidir. Amma bir şey də xatırladım ki, bu yaxınlarda Prezident İlham Əliyev AXC-nin yaranmasının 100 illiyi ilə bağlı, 100 illinin təntənəli keçirilməsi ilə bağlı sərəncam verib və bu hardasa, yəni gələn ilə təsadüf edir həmin gün. Sadəcə, yəni belə bir şey də var yəni. Sözsüz ki var. Bilirsiniz, mən yadıma gəlir 2013-cü sonunda Rəsulzadənin də yubileyinin keçirilməsi ilə əlaqədar böyük bir fərman verilmişdi. Amma təəssüf ki, o fərman həyata keçirilməyib. Yəni belə deyək də öz tövbəsini vermədi. Bu fərmanın özü də, yəni mən indi onun professional nöqteyini qoyuram kənara, mən hesab edirəm ki, çox kiman ki, onu prezident oturub özü yazmayıb, ona yazırlar, tarixçilər təqdim eləyirlər. Bunu ilk növbədə ondan başlayayım ki, tarixçilər ümumiyyətlə o fərmanı çox düzgün yazmayıblar və ikinci onun müasir dəyərlər nöqtəyi nəzərindən baxanda o kifayət qədər əsaslı şəkildə tərtib olunmayıb. İkinci problem var bilirsiniz orada, cümhuriyyəti bayağı dediyimiz əsasını qoyan adamların adı faktiki olaraq fərmanda çəkilmir. Yəni bunu inkar eləmək mümkün deyilsiniz, cümhuriyyət danışanda mütləq o Rəsulzadə ilə, Topçubaşovla, Xoyski ilə, Usubbəyovla, digərlə ilə bağlı olan bir məsələdir. Mən demirəm ki, bunların adını hamısını orada qeyd eləmək lazım idi. Amma hər halda bu hər hansı şəkildə öz, bəli, mən oyla da razıyam ki, birini yazıb digərini yazmamaq eyni zamanda biraz ədalətsizdir. Amma hər halda, belə deyək də, əməyi ən çox olmuş. Tək ki, Azərbaycan istiqlaliyyətini elan eləyən Milli Şuradır, Milli Şuranın sədri olub. Azərbaycan parlamenti o vaxt əsas qurum idi. Onun rəhbəri faktiki olaraq ölkənin başçısı sayılırdı. Tutaq ki, bu da Topçubaşovdur. Eyni
ölkənin iki hökuməti olub, beş hökuməti olub, beş hökumətin iki baş naziri olub. Biri Xoyskidir, biri Usubbəyov. Mən hesab eləyəm ki, bunların adlarını fərmanda qeyd eləmək olar. Ən əsası məsələ ondan ibarətdir ki, başqa suallar var. Yəni Cəsur Sümərinli yazır ki, AXC dövründə dövləti idarə edəcək kifayət qədər kadrlar vardımı? Kadrlarla bağlı hansı siyasət yürüdülürdü? Çox xahiş edirəm, qısa cavab verin. Bilirsiniz, kadrlarla bağlı yerilən siyasət göz qabağındadır. Yəni, bu birinci növbədə ondan ibarətdir ki, ölkədə Bakı Dövlət Universiteti 1919-cu ildə açılır. Nəhayət, xeyli sayda azərbaycanlı gənc, bilirsiniz, xaricə oxumağa göndərilir. Kadr çatışmazlığı var idi, bunu heç kim inkar eləyə bilməz. Dövlət aparatında Azərbaycan vətəndaşları olan, belə deyək də, qeyri belə etnik azərbaycanlı olmayan xeyli insan da fəaliyyət göstərirdi, amma bu kadr potensialının belə deyək, təmin olunması üçün kifayət qədər əsaslı proqram tərtib olunmuşdu və mən hesab edirəm ki, Cümhuriyyətin ömrü qısa olmasaydı, o proqramın həyata keçirilməsi problem olmayacaqdı. Çünki maddi cəhətdən nöqtəyi tutaq ki, o dövrün tarixçiləri də çox gözəl bilirlər ki, o dövrdə bu regionda əsaslı dövlət, imkanlı dövlət yenə də əsasən neftə görə Azərbaycan dövləti idi, Azərbaycanın belə deyək və bu imkanlar Azərbaycan dövlətində var idi, ölkə demokratik idi, inkişaf perspektivləri böyük idi və bu iş həyata keçiriləcəkdi. Başqa bir sual var. Sizcə Abbas Abbasov deyir ki, sizcə indiki təhsilimizdə lazımınca tədris olunur mu Azərbaycanımızın şanlı tarixi? Olunursa, niyə ictimai sorğular zamanı əksər gənclər 28 may gününün tarixini bilmir? Valla, mən indi onu sorğu keçirməmişəm. Dəqiq deyə bilmərəm ki, uşaqlar 28 mayı bilmir. Əgər belə bir şey varsa, bu doğrudan böyük faciədir, amma biraz çətindir. Artıq onu hər yerdə belə o qədər təbliğ eləyirlər ki, mən hesab edirəm ki, onu bilməmək artıq bilmək istəməməkdən irəli gələ bilər. O ki, qaldı dərsliklərə, dərsliklərimiz bərbad vəziyyətdədir. Azərbaycan tarixindən, tarixini Azərbaycan dərsliklərindən öyrənməyi heç kimə, belə deyək, məsləhət bilmirəm. Yaxşı tarixçilərimiz var, onların əsərlərini oxumaq olar. Bu dövrdən bağlı Cəmil müəllim olsun, Vasif Qafarov olsun, digərlər olsun. Yəni, yaxşı Nəsibzadə olsun, yaxşı tarixçilərimiz var. Alın kitablarını oxuyun, dərsliklərə çox arxain olun. Aydındır. Osman Basmaçı yazıb ki, İttihadın fəaliyyəti barədə nə deyə bilərsiniz? Onların bolşeviklərlə ittifaqı barədə. İttihad Azərbaycanda ana müxalifət partiyasıdır. Mənim dissertasiyamdır, yəni mən onu yazmışam. İslamçılar idi, amma belə deyək də, biraz İslamçı deyəndə biraz gözün qabağına çox danışa bilmizəm, yəni vaxtı uzadıram. Qısaca izah edeyim. Partiyanın başında doktor Qarabəyov dururdu. Ta ki, ikinci adam sonra parlament sədrinin mavini olmuş Sultan Məcid Qanizadə idi. İçində Nəcib bəy Vəzirov var idi, Mahmud Bəyev kimi adam var idi, Şahtaxtinski adamlar var, kimi adam var idi, Şah Suvarov kimi adamlar var idi. Yəni, bunlar daha çox, belə deyək, İslami kimliyi, belə deyək, etnik kimlikdən üstün tutan bir təbəqə idi, amma özləri belə deyə şəriət istəyən dövrdülər, çünki və onu oxuyub tutaq ki, parlamentin başlanğıcında, açılanda Qarabəyovun nitqindən oxumaq mümkündür. O ki, qaldı onların 20-ci ildəki fəaliyyəti ki, o dövrdə, bəli, təəssüflə demək olar ki, bütün siyasi partiyaların günahı var. Tutaq ki, ittihadı oxuyanda sizdə belə bir təəssürat yaranır ki, günahkar müsavatdır. Çünki müxalifət oxuyursam, müxalifət qəzetini, amma müxalifət iqtidar nöqtəyi nəzərindən oxuyanda görürsən ki, günah ittihad partiyası. Mən bir şey deyim ki, ittihad partiyası haqqında tutaq ki, siz əgər mənbələr kimi Mirzə Bələ Məmmədzadanı, yaxud da Rəsul Zadənin özünü oxuyacaqsınızsa, bu biraz obyektiv olmayacaq. Niyə? Çünki bu adamların siyasi fərqləri var. Yəni, bir-birlərinə siyasi aponent olublar. Aponentdən öyrənməzlər. Gələn nəticə ondan ibarətdir ki, sözsüz ki, Azərbaycan siyasi partiyalarından biridir. Azərbaycan ictimai siyasi həyatına töhfə verən siyasi partiyalardan biridir. Amma 20-ci ildə mövqeyi mən hesab edirəm ki, səhv idi. Təkcə onlarınki səhv deyildi, Müsavat Partiyasının böyük əksəriyyətinin mövqeyi o dövrdə səhv idi. Mövqeyi düzənən adamlar 5-6 nəfər idi ki, başında da Rəsulzadə dururdu. Başqa bir sual var. Ernest Everhard yazır ki, Altay müəllimə salamlar. Cümhuriyyət niyə işğala geniş müqavimət göstərmədi? Ordu Qarabağdan çəkilib müharibə etmək mümkün deyildimi? Axı sonradan Gəncədə belə cəhd oldu. Hə,
Böyük sualdır ki, niyə müqavimət göstərilə bilmədi? Yəni bunun çox çox belə şaxəli gəlir oturub cavab cavab verə biləsən. Mən belə deyək də, müqaviməti təşkil etmək üçün ictimai rəyin dəstəyinə ehtiyac var. Yəni xalq müqavimətin iqtidar bunu xalqı belə deyək, o müqavimətə alovlandıra bilməlidir. Bilirsiniz, Sovet ordusu bura 11-ci ordu bura nə adla girirdi? Biz Türkiyə, İran ərazisinə keçəcəyik, oradan Atatürk hərəkatına kömək eləməyə gedəcəyik. Və burada Vasif Kafarov kitabında əslində o məsələləri çox yaxşı yazır ki, faktiki olaraq Bakının belə deyək, əsas məntəqələrinin müdafiəsi Azərbaycan ordusuna keçmiş Türk əskərlərinin əlində idi və bunlar da çox böyük əksəriyyəti faktiki sonda Azərbaycan belə deyək, Azərbaycan dövlətinə loyallıq eləmədilər. Daha çox özlərinin belə mənsub olduğu o diyarın hərəkatına loyallıq göstərdilər. Faktiki olaraq müqaviməti təşkil eləmək mümkün olmadı. Mən hesab edirəm ki, burada iqtidar partiyasında günahı var. Misal üçün deyirəm də, yəni bu mənim subyektiv fikrim də ola bilər, səhv deyirəm. Mən hesab edirəm ki, məsələn 19-cu ilin ortasında ölkədə seçki keçirilsəydi, bəlkə o ictimai rəyin belə deyək, cümhuriyyət ətrafında daha da möhkəmlənməsinə kömək ola bilərdi. Təəssüf ki, o keçirilmədi. Amma qayıdıram o tərəfə. Bizdən fərqli olaraq müqavimət göstərən olub. Tək ki, Gürcüstan göstərib müqaviməti. Amma hətta Gürcüstanın göstərdiyi müqavimət, çox güclü müqavimət də öz nəticəsini verməyib. Və bu nöqteyi nəzərdən yanaşanda demək olar ki, Cümhuriyyətin yığılması o dövrdə faktiki olaraq qarşısı alınmaz bir prosesdir. Bir var ki, Rusiya müqavimət göstərəcən, tutaq ki, Polşa müqaviməti göstərdi, Baltik ölkələri göstərdi. Amma onların arxasında Avropa var idi ki, o müqavimətə dəstək verirdi. Azərbaycan qalıb aşağıdan, cənubdan Türkiyə, yəni indiki Kemal hərəkatı, Kemal Atatürk hərəkatı yuxarıdan müttəfiq olan, yuxarıdan Sovet Rusiyası. Bunun arasında xəritəyə baxanda görürsünüz ki, bunların faktiki olaraq bu iki böyük qüvvəyə müqavimət göstərməsi faktiki mümkün deyildi. Yəni Azərbaycan Demokratik Respublikasının süqutunun səbəbi işğal idi və o işğalın qarşısında dayana biləcək, belə deyək, qüvvə burada yox idi. Olardı, əgər məsələn arxamızda Türkiyə olsaydı, tutaq ki, o dövrdə Rusiya ilə müttəfiqliyə getməsəydilər, amma o da mümkün olmadı. Başqa suallar var. Əfqan Aslanov deyir ki, Altay müəllim, qısa müddət ərzində müstəqil şəkildə mövcud olan Cənubi Qafqaz Respublikalarının əraziləri, yəni sərhədləri müəyyən dərəcədə formalaşmışdı mı? Mübahisələr böyüdü və hətta tutaq ki, biz indi qoyacam o şəkili, baxarsınız. Məsələn, bir dəfə yaymışam, heç kim başa düşməyib. Məsələn, bir şəkil var, mən qoymuşdum onu. Tiflisdə keçirilir, bir tərəfdə Ermənistan başnaziri, bir tərəfdə bizim başnazirdir və şahid kimi də Gegeşkor idi. Eyni zamanda Kolonel Rea başda olmaqla Amerika belə deyək, zabitləridir. Faktiki olaraq bunlar bilirsiniz, o dövrdə Zəngəzur məsələsinin həllini beynəlxalq tribunala verirlər ki, yəni məsələ orada baxılsın. Biz o dövrdə 1-ci Dünya Müharibəsi qutarmışdı. Millətlər Liqasının yaranması ideyası var idi ki, bu ideyə geniş formalaşırdı. İndiki BMT kimi, tutaq ki, o vaxt formalaşırdı bu fikir. Və fikir var idi ki, bu ərazilər var və bu ərazilər, münaqişəli ərazilərin həlli üçün beynəlxalq tribunala getmək lazımdır. Amma təəssüf ki, bu biz 1918-ci ildən danışırıq. 1918-ci ildə bu müharibəni bir-birinin üstündə, ərazi üstündə aparmaq normal idi. Təkcə bizi ilə erməni müharibəsi olmayıb ki, gürcü ilə də erməni arasında müharibə olub. Bizim də gürcülərlə ərazi problemlərimiz var idi. Yəni ki, bu elə bir proses idi ki, yəni 18-ci ildir, söhbət 1-ci Dünya Müharibəsindən, bütün ölkələr Avropa bir-birini qırıb ərazi üstündə, darmadağın elib, Elzas Lotaringi üstündə bütün dünya, bütün Avropa alt üstə çevrilib. Ya bu normal idi o dövrdə, yəni düşüncə belə idi. Çünki milli dövlət ideyasının yarandığı, formalaşdığı, belə deyək, özünün əsaslandığı bir dövr idi. Milliyyətçiliyin güclü bir vaxtı idi və bu milliyyətçiliyin güclü bir vaxtında aydın məsələdir ki, bu müharibələr baş verəcəkdi. Tamam, başqa şeydir ki, 91-ci ildə bunlar baş verməməli idi. Təəssüf ki, o düşüncəyə malik olanlar faktiki olaraq bizi müharibəyə saldılar və indi də bizim belə deyək, bu inkişafımızda geridə qalmağımızın başlıca səbəbkarı təzdən tutaq ki, o iddiaya, o iddialara qayıtmaq oldu. Halbuki 91-ci il 18-ci il deyildi. Başqa
başqa suallar var. Fridin Allah verdi sual verir ki, Altay bəyə salamlar. Cümhuriyyətin adının Azərbaycan qoyulması ideyası necə və neçənci ildən yaranmışdı və bu ideya nə qədər populyar idi? Başqa adlar da vardı mı masa üstündə? Sizdən çox xahiş edirəm, verilişim qurtarmasına 6 dəqiqə qalır ona görə. Qısaca deyim ki, artıq 19-cu əsrin ikinci yarısında. Axundovda bu yoxdur hələ. Zərdabidə də o qədər rast gəlinmir, amma təxminən 19-cu əsrin 70-ci illərindən etibarən Azərbaycan adı ərazi kimi burada belə deyək, müxtəlif mənbələrdə istifadə olunur. Məsələn, bizdə tez-tez Şərqi Rusun adını çəkirlər ki, birinci dəfə orada istifadə olunur və s. Amma məsələn, mən elementar bir şey deyim, Rusiyanın ən məşhur ensiklopediyası Efron Brakkauzu açıb ona baxa bilərsiniz ki, burada yaşayan əhali haqqında yazır Azərbaycanski Tatar. Yəni, Azərbaycan sözü hətta rus mənbələrində də artıq bura aidən istifadə olunur və o dövrdə, yəni ki, Azərbaycan deyilən müasir Azərbaycan dövlətinin kimliyinin və dövlətinin formalaşdığı dövrdə. 19-cu əsrin ikinci yarısından etibarən bu ideya tədricən bişirdi və aidin məsələdir ki, sonunda gətirib ona çıxaracaqdır. Başqa bir sual var. Əli Rahimli deyir ki, bir sual verim. Sizcə, nəyə görə həmin dövrdə Gürcüstan bizdən daha fəal idi? Müstəqil dövlətin qurulmasında və sonradan saxlanılmasında. Mən hesab edirəm ki, bu kimliklə bağlı məsələdir. Bayaq deyim, o dövrdən danışırıqsa, söhbət milli kimlikdən gəlib. Etnik milli kimlik, güclü etnik milli kimlik. Gürcüstanda bu var, ömrü boyu. 4-cü əsrdən bu tərəfə bunlar bunu formalaşıb, saxlayıb, əlifbası, dili və s. bu mühazirədə. Azərbaycan kimliyi burada yaşayan əhali üçün o dövrdə nisbətən kiçildilmiş kimliyi idi. Biz bir cəmaat o vaxt özünə daha çox müsəlman kimi baxırdı və yaxud da ki, uzaq Bakı şiə müsəlman və yaxud da ki, sünni müsəlman kimi baxırdı və şiə müsəlman özünü istər-istəməz Səfəvidən bu tərəfə yaranan irsin sahibi hesab eləyirdi. Sünni müsəlman özünü daha çox Osmanlı kimliyinin nümayəndəsi hesab eləyirdi və bu nöqtəyi nəzərdən Azərbaycan kimliyi öz-özlüyündə burada yaşayan əhali üçün o dövrdə yeni formalaşan kimliyi idi. Və bu nöqtəyi nəzərdən söhbət təkcə böyük əhalidən getmir. Tutaq ki, Gürcüstanda böyük əhali də ona hazır idi. Azərbaycanda bu yeni sivilizasiya çox kiçik bir toplumun, kiçik bir elitanın yaratdığı, formalaşdırdığı bir şey idi. Böyük əhalini qoyaq kənara. Hətta o elitanın özünün içərisində də o Azərbaycan məhvumu bir mənalı qarşılanmırdı. Onu da tədricən qəbul elətdirmək. 17-ci ilin aprel qurultayında hətta burada o məsələyə müzakirə olunurdu. Bir sual, deməli, Nurlan Hüseynov deyir ki, salam, mən soruşmaq istəyirdim ki, bugün Cümhuriyyət dövrünə əsaslanan milliləşmə prosesi Azərbaycanda demokratiya mübarizəsində təsirli ola bilərmi? Bilirsiniz, burada çox vacib sual məsələ ondan ibarətdir ki, milli kimliyin, milli dövlətin formalaşması, istərsiniz milli kimliyin formalaşması məsələdir. Amma bu milli kimliyin özünün formalaşması Azərbaycanda stadiyalardan keçib. Özünüz bilirsiniz, Cümhuriyyət dövründə dilimizə Türk dili deyirdilər. Sonra 37-ci ildən etibarən Azərbaycan kimliyi formalaşdırılmaya başladı. 92-ci ildə də 88-dən başlayan hərəkatdan Türk kimliyini önə çıxartdı. Və nəhayət 95-ci ildəki konstitusiyadan sonra bu hökumət təzədən Azərbaycan kimliyi üzərində qurmadı. O, özü öz-özlüyündə kifayət qədər ağrılı məsələdir, mübahisəli məsələdir. İkinci vacib məsələ ondan ibarətdir ki, bilirsiniz, biz bu prosesdə geri qalırıq. Biz bu prosesdə geri qalırıq. Çünki bu proses, tutaq ki, Almaniya keçib 19-cu əsrin ikinci yarısında, biz də başlamışdıq 19-cu əsrin tutaq elə həmin dövrdə və Cümhuriyyətə çatmışdıq. Sonra Sovet hökuməti buranı tutdu. Biz o prosesdən tamamilə 70 il kənarda qaldıq. İndi bir də təzdən qayıtmışıq ora. Və birdən və etiraf eləmək lazım ki, dünya biraz o proseslərdən uzaqlaşır. Tamam başqa istiqamətə gedir. Yəni inkişaf tamam başqa istiqamətə gedir. Kimliyin formalaşması nöqteyi nəzərindən. Və burada bu iki məsələni balanslaşdırmaq olduqca çətindir. Amma sözsüz ki, belə deyək, dövlətin möhkəm olması üçün, dövlətin formalaşması üçün istər-istəməz o kimliyə. Ona görə tarix onun üzərində qurulur. Amma bizə demokratiklik olduqca ona görə vacibdir ki, hətta o ideyanı qəbul eləməyənlər belə özlərini burada rahat tapıb, rahat fəaliyyət göstərə bilib, öz, belə deyək, o rahat şəraitini təmin eləyə bilsinlər. Bir də son sualımı sizə deyirəm. Axıcı, hər zaman müsəlman şərqində ilk dünyəvi demokratik dövlət deyirlər. Bir az da bunu izah edin və verilişi bitirək.
Valla burada qeyri-adi heç nə yoxdur ki. Yəni hə, problem onda problem ondadır ki, bəli, Şimali Qafqaz Respublikası bizdən qabaq elan olub, tax ki 1900-cü illər respublikası 12 mayda qəbul olunub. Amma o kağızda olub, sonra reallaşdırma faktiki olaraq mümkün olmayıb. Daha doğrusu olub çox qısa müddətdə ərazinin bir balaca hissəsində. Amma Azərbaycan faktiki olaraq real fəaliyyət göstərmiş iki dövlətdir və o dörd dünya coğrafiyasına baxsanız görərsiniz ki, hansı dövlətlərdir? İrandır, tutaq ki, var, eyni zamanda Osmanlı dövləti de fəaliyyət göstərir, Hindistan var və s. Yəni, bütün bu coğrafiyanın içərisində sözün əsl mənasında oturuşmuş, yəni fəaliyyət göstərmiş, onu reallığa çevrilmiş dünyəvi və demokratik dövlət Azərbaycan. Demokratik dövlət ona görə deyir ki, parlament respublikasıdır, bunu fəaliyyət göstərir. Dünyəvi də ona görə deyir ki, Azərbaycanda, indi bu Azərbaycandan daha çox tutaq ki, o dövrə qədər olan o bizim Rusiya tərkibində olmağımızın nəticəsidir ki, Azərbaycanda fəaliyyət göstərən məhkəmələrin böyük əksəriyyəti bir zaqat alan çıxmaq şərti ilə dünyəvi məhkəmələrdir. Yəni Azərbaycanda məsələlər dünyəvi məhkəmələrdir. Bilmirəm ki, şəriət məhkəmələri, adalet məhkəmələri tamam yox idi. Amma dövlətin məhkəmələri daha çox belə deyək, dünyəvi məhkəmələr idi. Yəni dünyəvi qanun əsasında formalaşırdı. Buna görə də dünyəvi demokratik dövlət deyirlər. Çox sağ olun Altay bəy, verilişimizə qatıldığınız üçün və suallara cavab verdiyiniz üçün. Əziz BBC Azərbaycanca izləyiciləri, biz bugün tarixçi Altay Göyüşovla Azərbaycan Xalq Cümhuriyyətinin yarandığı gün barədə müzakirə etdik. Suallarınıza görə təşəkkür edirəm. Hələlik.